Salam əziz şagirdlər, bugünkü dərsimizdə sizinlə böyük summativ qiymətləndirmə suallarının izahına baxacaq. İlk sualla başlayaq. Birinci sual açıq tipli test sualıdır. Mətn redaktorlarını seçin. Şagirdlər, öyrəndiyimiz kimi mətn redaktorları, mətnlərin yığılması, onların redaktəsi, mətn sənədlərinə müxtəlif obyektlərin əlavə edilməsini həyata keçirir. Microsoft Word, WordPad, Notepad, Notepad++, AMI Pro kimi proqramlar mətn redaktorlarına aiddir. Beləliklə, sualda mətn redaktorlarını seçsək, görərik ki, birinci, yəni Word proqramı, üçüncü, WordPad proqramı, Notepad++ proqramı mətn redaktorlarına aiddir. İkinci sual, uyğunluğu müəyyən edin. Kompüterin əsas qurğuları, kompüterin əlavə qurğuları və kompüterin proqram təminatı. Şagirdlər, bildiyimiz kimi kompüterin 4 əsas qurğusu vardır. Monitor, siçan, klaviatura və sistem bloku kompüterin əsas qurğularıdır. Printer, skaner, qulaqcıq, səs ucaldan kimi qurğular isə kompüterin əlavə qurğularıdır. Elə isə birinci bəndə kompüterin əsas qurğuları, monitor və siçanı aid edə bilərik. İkinci bənddə isə kompüterin əlavə qurğuları, printer və skaneri aid edə bilərik. Üçüncü bənd isə kompüterin proqram təminatı. Bildiyimiz kimi PowerPoint proqramı da kompüterin proqram təminatına aiddir. Yəni 3, 3-cü sual qapalı tipli test sualıdır. Kompüter işə salındıqdan sonra onunla işləmək üçün ekrana çıxan ilk görüntü necə adlanır? Kompüter açılarkən qarşımıza çıxan ilk mənzərə iş masası adlanır. Kompüter işə salındıqdan sonra qarşımıza çıxan ilk mənzərə iş masası adlanır. Baş menyu start menyusudur. Start menyu tapşırıqlar panelində yerləşən menyudur. Tapşırıqlar paneli isə iş masasında yerləşən paneldir. Kontekst menyu əlavə açılan menyudur. Bildirişlər paneli isə tapşırıqlar panelinin bir hissəsində yerləşir. Dördüncü sual. Seçilmiş mətn hissəsinin üstündən xətt çəkmək üçün hansı əmrdən istifadə olunur? Şagirdlər, bildiyimiz kimi mətn hissəsinin üstündən xətt çəkmək üçün əvvəlcə həmin hissəni seçirik. Daha sonra yuxarıdakı strike through əmrindən istifadə olunur. Həmin əmrin üzərində mausun sol düyməsi ilə bir dəfə basmaq yetərlidir. Beləliklə cavab C bəndidir. A bəndindəki əmr bold, mətn hissəsini qalın yazdırmaq üçün. B bəndindəki əmr underline, mətn hissəsinin altından xətt çəkmək üçün. D bəndindəki əmr isə mətn hissəsinin rəngini dəyişmək üçün istifadə olunur. E bəndindəki əmr mətnin formasını dəyişmək üçün istifadə olunur. Keçək 5-ci suala. Mətn sənədinə şəkil əlavə etmək üçün
menyu zolağından hansı komandalar seçilməlidir? Word proqramında sənədə şəkil əlavə etmək üçün Insert Link tabındakı Pictures və ya Online Pictures əmrlərindən istifadə olunur. Bunun üçün Pictures əmrini seçsək, kompüterin yaddaşındakı hər hansı bir qovluqdan şəkili seçib əlavə edə bilərik. Beləliklə cavab C bəndidir. 6-cı sual. Mətn redaktorundan sənəddə müxtəlif tipli qrafiklər əlavə etmək üçün hansı menyudan istifadə olunur? Şagirdlər, bildiyimiz kimi mətn redaktorunda sənədə qrafiklər əlavə etmək üçün Insert Link tabından istifadə olunur. Buradakı Charts əmrindən istifadə edə bilərik. Beləliklə cavab D bəndi. Insert menyusudur. 7-ci sual. Seçilmiş mətnin rəngini dəyişmək üçün hansı əmrdən istifadə olunur? Bildiyimiz kimi, seçilmiş mətnin rəngini dəyişmək üçün bu hissədəki font color əmrindən istifadə olunur. Simgəsindən də görürsünüz. Bu hissədə hər hansı bir rəngi seçib, beləliklə cavab A bəndidir. 8-ci sual. Kursordan soldakı simvolları silmək üçün klaviaturadakı hansı düymədən istifadə olunur? Şagirdlər, öyrəndiyimiz kimi kursordan sağdakı simvolları silmək üçün delete düyməsindən, kursordan soldakı simvolları silmək üçün isə klaviaturadakı backspace düyməsindən istifadə olunur. Beləliklə cavab C bəndidir. 9-cu sual. Word proqramında mətn hissəsini kəsib başqa yerə köçürmək üçün hansı kombinasiyadan istifadə olunur? Şagirdlər, öyrənmişik ki, mətn redaktorunda mətn hissəsini kəsib başqa yerə köçürmək üçün əvvəlcə həmin hissəni seçirik, daha sonra cut əmrini icra etmək üçün klaviaturadakı Ctrl və X düymələri eyni anda basırıq. Beləliklə cavab B bəndi. 10-cu sual. Aşağıdakı əmrlərdən hansının köməyi ilə verilmiş atributlara aşağı indeks mənimsətmək olar? Verilmiş atributlara aşağı indeks mənimsətmək üçün Subscript əmrindən istifadə olunur. Əmrə bir dəfə toxunuruq və aşağı indeks əlavə edirik. Beləliklə cavab A bəndidir. 11-ci sual. Fayl menyusundakı Open əmrinin klaviaturadakı qısa yolu necədir? Şagirdlər, öyrəndiyimiz kimi fayl menyusundakı Open əmri kompüterin yaddaşındakı hər hansı bir sənədi açmaq üçün istifadə olunur və onun qısa yolu Ctrl-O kombinasiyasıdır. Beləliklə cavab B bəndidir. 12-ci sual. Şəkildəki göstərilən say nəyi ifadə edir? Əgər biz fayl menyusundakı print əmrini seçsək, bu hissədə həmin sayı görə bilərik. Copies əmrinin qarşısındakı duran say, kopya, yəni nüsxə sayını ifadə edir. Həmin sənəddən neçə nüsxə çıxarmaq istəyiriksə, həmin ədədi bu hissəyə qeyd edirik. Beləliklə cavab D bəndidir.